Bəlidiyə Aşnaslıq Qurumunun nəzdində fəaliyyət göstərən Yeni Səs İnstrumental Ansamblının hazırladığı konsert proqramını dinləyəcək. Bugün həm də bizim konsertimizlə eyni gündə üst-üstə iki bayram düşür. Bu bayramlardan biri bizim milli bayramımız olan Novruz bayramının ilk çərşənbəsi, su çərşənbəsidir. Bu bayram münasibəti ilə sizləri ürəkdən təbrik edirəm. Sizlərə can sağlığı, gözəl günlər arzu edirəm. Həm də bugün ana dili günüdür. Bu bayram münasibəti ilə sizləri təbrik edirəm. Ucalır bağçada bülbülün səsi, çay susur əsməyir çəməndə yel də. Nə qədər doğmadır onun nəğməsi, bülbül də elə bil ötür bu dildə. Şüşlər rəngi, ifa edir Yeni Səs İnstrumental Ansamblın bədii rəhbəri Aslan Məmmədov, musiqi tərtibatçısı Nəcəf Əliyev.